Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Meyxanaçı Ağa Səlim Çıldağın oğlu kimi tanınan Natiq Səttarov adlı şəxs İsveçdə zorlama ittihamı ilə həbs edilib. Mətbuat az xəbər verir ki, bu barədə jurnalist Şəbnəm Karslı sosial şəbəkədə paylaşım edib. Məlumata görə Səttarov 2015-ci ildə İsveç vətəndaşlığını alıb. O, İsveçdə sosial media fenomeni olub, hazırda tatu ustası olan Josefin Instagramda 300 minə yaxın izləyicisi var.